İmam-ı Zaman əleyhissalatu və salamın salamətçiliyinə sayəsində rəhbər müəzzəm və sair mərazinin salamətçiliklərinə sələvat işləyin. Tərlan, mən Turala bir söz dediyim, ona deyəsən çatmadı, sən onu izah ver cinə. Allahümme salli ala Muhammedin və ali Muhammed, a'udhu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. Elhamdu və thənau lillahi rabbil alemin və sallallahu ala seyyidina və nebiyyina Ebil Qasimi Muhammed. Alə alihil məsumin el mükerremin el muntecebin ve la'natullahi ala a'daihim ecma'in ila liqai yevmiddin. İbadallah, usikum ve nefsi bitaqvallah. Şükürler olsun Allah'a ki belə bir bərəkətli və dəyərli və fərqli bir cümə günündə ki, həm mövludların ərəfəsidir, həm dəyərli Şaban ayıdır. Bu cür tovfiqi bizdən əsirgəmədi və öz evinin sakini olmağı bizə ruzi elədi. Allahın verək izzət və cəlalına ömrümüzün axırına qədər bu neyməti əlimizdən almasın. Mövzumuz Əmir əl-Müminin İmam Əli əleyhissalamın xütbələrinin birində idi ki, Əmir əl-Müminin əleyhissalam möminlərin və təqvalıların sifətlərin sayırdı. Və bir dənə Allah istəyən mömin necə ola biləri bizə deyirdi və necə olmalıdığını bizə deyirdi. Kamil bir insan bu sifətləri kamal sifətləri olaraq özündə aşdıyar və həyatın bunların üstündə qurar. Əksi də o insanın naqisliyinə və ağılsızlığına bariz və aşkar nümunədir. Dörd dənəsini saymışdıq. Birincisi bu idi ki, məntiquhum əs-səvab, möminlər düz danışan olarlar. İkincisi bu idi ki, məlbəsuhum əl-iqtisad, hər şeyin orta həddin gözləyərlər, normal geyinərlər. Üçüncüsü bu idi ki, məşihum ət-təvadu, möminlər təvazukar olarlar, loğa olmazlar, təkəbbürlü olmazlar. Dördüncüsü bu idi ki, وَغَدُّ أَبْصَارَهُمْ مِمَّا حَرَّمَ اللّٰهُ عَلَيْهِمْ Gözlərini Allahın onlara haram elədiyi şeylərdən yumarlar. Ki, axırıncı bunu demişdik. Məsumların hədisləri də bunu göstərirdi ki, bəzən bir dənə haram baxışın nəticəsində insan bu dünyadan imansız və Allahsız da köçə bilər. Allah Həzrəti Əmir əleyhissalamın şərəfinə xatir bizi o bəladan öz aman və pənahında saxlasın. Beşinci xüsusiyyət ki, Əmir əl-Müminin əleyhissalam buyurur, mömündə olmalıdır, ibarətdir. İnsanın gözünə müğayət olduğu kimi qulağına da müğayət olması.
Ağa buyurur: "Ve vaqafu esma'ahum alal ilmin nafi'i lehum." Mümin odur ki qulağını ona mənfəət və xeyir verən, ona düzlük və səadət verən elmə vəqf eləyər. Baxın, ağa buyurur ki, vəqf eləyər. Demir, yaxşı şeylərə qulaq asar, eşidər. Buyurur ki, mömin odur ki, qulağın ona xeyir eləyən elmə vəqf eləyər. Vəqfin hökmlərini bilirsiniz. Əgər bir şəxs gətirə bir yerə bir şey vəqf eləyə, o yerdən başqa o şeydən istifadə şərən caiz deyil. İstifadə olsa da haramdır. Məsələn, bir nəfər götürüb məscidə bir dənə möhür vəqf eləyib. O möhürlə qırağda namaz qılmaq olar? Olmaz. Bir nəfər götürüb məscidə bir dənə kitab vəqf eləyib. O kitabı qırağda oxumaq olar? Olmaz. Vəqf budur ki, hara vəqf oldusa, ondan başqa yerlərdə istifadəsi qadağandır və haramdır. Olmaz. Həzrət Əmir əleyhissalam buyurur ki, mömin odur ki, qulağın ona xeyir eləyən şeyə vəqf eləsin. Nə ki ona xeyir gətirəcək, nə ki ona üzaqlığı gətirəcək dünya və axirət. Nə ki onu müvəffəq eləyəcək Allah qarşısında, qulağın ona vəqf eləsin. Qulağın ona vəqf eləsinin lab loru anlamı bu olar bizim dilimizdə. Ki ağa istəyir bu cür desin. Belə lab lorusun ha. Hər deyilənə qulaq asma. Gör niyə qulaq asırsan, neyi özün üçün təsir qüvvəsi olaraq qəbul edirsən. Çünki Əmir Əl-Mömin Əleyhisselamın özünün kəlamıdır. Buyurur ki, axmaqdır o insan ki, hər deyilənə inansın. Əgər bir insana nə dedin inandı, o insan Əmir Əl-Möminin Əleyhisselamın dilicən axmaq insandır və ağılsız insandır. İnsan gərək inandığının həqiqətinə inansın. Bir şey ki, inanacaqsan, birinci onun haqq olmasına inancınan, birinci onun həqiqətinə inancınan. Necə ki, bugün bir çox qurumlar bunun əksinə gedirlər. O varlığın, o cərəyanın, o yolun, o məzhəbin haqlığını ispat eləyə bilmir. İnatkarlıq üzündən oradadır. Sən onun nahaqlığını ispat eləsən də, deyir ki, yox, sənki səndə, mənki məndə. Ən axırda belə deyir. İnsan gərək öz inandığının haqq olmasına birinci inansın ki, sonra iman gətirsin də. Bunun düzlüyünü qəbul eləməmsənsə və bunun düzlüyünün yəqinliyinə çatmamsansə, onu sən necə haqq olaraq qəbul eləyə bilərsən? Ona görə Əmir Əl-Möminin Əleyhisselam buyurur ki, qulağınızı haqqa vəqf eləyin, yaxşıya vəqf eləyin, sizə mənfəət və xeyir verən elmə vəqf eləyin. Yəni, sizə xeyir verən, axirətinizi abad eləyən şeydən başqa digər şeylərə qulağı işlətmək və sərf eləmək vəqfin hökmünə əsasən nədir? Haramdır. Əgər o şey sənin Allahla arovu vuracaqsa, deməli o şeylə əlaqə saxlamaq səni üçün ona qulaq vasitəsilə dinləmək, eşitmək, ona qulaq asan olmaq elə səni harama götürüb çıxardar. Hədisdə var, Allahdan danışana qulaq asmaq nədir? Allaha itaətdir. Şeytandan, deyəsən Əmir Əl-Mömin əleyhissalamdan o hədisdə, şeytandan danışana qulaq asmaq nədir? Şeytana ibadətdir. Yəni, sən bu qulağınla neyi dinləyirsənsə, onun davamçısı olmağını göstərirsən. Ona görə İmam Sadiq əleyhissalam buyurur, hər hara getdin, qulağınla ya gözünlə bir dənə haram gördün ki, onun qarşısını ala bilərsən, al. Bu ən böyük işdir. Adam bir dənə haram məclisi yığışdıra, ləğv elətdirə. Gördün qarşısını ala bilmirsən, tərk elə. Oradan çıx ki, qibət də o cürdür. Gördün qibət eləyirlər, qarşısını al.
ala bilmirsən, oranı tərk elə, çıx get. Odur ki, imam buyurur, qulaqların düzə vəqf eləyərlər, haqqa vəqf eləyərlər. Əleyküm əssalam, seyyid. Haqqa vəqf eləmədikdə, deyirlər, bir çox fəsadlar olur. O ki, insana bir söz dedilər, deyilənlərin hamısının təsirinin altına düşdü, bir çox fəsadlar olur. Bu, Ayətullah Nərağı ilə burada 7 dənəsini yazıb. Ki, insan haqqa yox, qeyri haqqa qulaq asarsa və bir şeyin həqiqətinə imanı olmadan onun dalıyca gedərsə, 7 dənə fəsadın Ayətullah Nərağı yazıb. Biri budur, buyurur, hər kim elmi olmayan qeyri-həqiqi bir şeyə itaət eləsə, insanların hüquqlarına təcavüz eləmiş olar, özü də bilmədən. Bilirsiniz də necə? Gəldirəm, deyirəm ki, Kərbəlayı qərib filan şey eləmişdi. Sən başlayırsan ona qarşı haqsızlıq eləməyə. Mənim bir dənə boş-boş sözümlə, hələ bir gör mən bu sözü niyə deyirəm? Hələ bir gör o onu eləyər eləməz. Heç nə, bir dənə yoldan keçənin biri gəldi, dedi ki, filan kəs buzur eləyib. Deyir, qeyri elmə itaət hüquqların tapdalanmasına səbəb olar. Gəlirəm, deyirəm ki, Kərbəlayı qərib bu cür elədi. Sən ona eləyə biləcəyin o riayət olunacaq hüquqlar ki var idi, onu gözündə pis görərək başlayırsan onları tapdalamağa. Niyə? Bir dənə boş sözün nəticəsində. Gəlirəm, deyirəm ki, filan kəs sənin dalıncan belə dedi. Filan kəs sənə salam verir, salamını da almırsan. Belə sifət edirsən, çıxırsan, gedirsən. Üç-dörd ki bu. Belə istəyirsən sən dalıncan danışanla mübarizə aparasan, o onun üsulu deyil ki. Kişisən, gəl o adamın özünü tut, deyinə mənə bu sözü demirsən, yoxsa deməmsən. Ha, onda olarsan yaxşı insan. Yoxsa bir dənə Məmməd Şah gəldi, dedi ki, filan kəs belə dedi, sən başladın ona sifət göstərməyə, onu ilə münasibəti pozmağa, onu ilə pis münasibətdə olmağa, bu ağıldan, məntiqdən, dindən, şəridən kənar bir şeydir. Hələ filan kəsin özündən soruş. Gör, deyib deməyib. Ya deyibsə, sənə deyən bunu düz başa düşüb, ya başa düşməyib. Bu düşmən işidir. Görsən, indi müəyyən məsələlər olur, müəyyən söz danışırsan, biraz əvvəlindən kəsirlər, biraz axırından kəsirlər, onda da götürüb ortada adamı eləyirlər Allahsız. Götürüb adamı eləyirlər Allahsız. Sözün əvvəlinə və ortasına baxmadan və sözün mahiyyətinə varmadan götürürlər, insanı eləyirlər dinsiz və münafiq. Möminlərdə də bir çox bilmişlik var axı. Bir dənə çox bilmişlik var, kaş bilməyəydilər onu. Bilirlər qeybət haramdır. Bunu da bilirlər, münafiqin qeybəti caizdir. Birinci, bir möminin qeybətini eləmək üçün onu münafiq çıxardırlar, eləyirlər caizul qeybə, sonra başlayırlar güpamağa. Birbaşa eləsə deyərlər qeybət elədi də. Və mümkündür də bir ağıllı oğlan çıxsın, normal oğlan çıxsın, necə ki bu cür nələr də çoxdular şükür Allah. Deyək ay bala, niyə danışırsan filan kəsində alıcan? Gələn kimi demir belə-belə, başlayır ona münafiqlik sifətlərini nisbət verməyə. Səni üçün isbat eləyir ki, o münafiqdir. Sən də inanırsan ki, o münafiqdir. Sonra daha onun dalıcan nə desə qəbul edəcəksən, dillənsən də deyəcək münafiqin qeybəti caizdir. Niyə narahatsan ki? Sən münafiqdən mi müdafiə eləyirsən? Odur ki, bilmədiyi şeyə insanın, elmi olmayan şeyə, həqiqətindən xəbəri olmayan şeyə itaət eləməkdir. Birinci fəsad və zülmü, birinci pis nəticəsi budur ki, insanların hüququnu tapdalayarsan. Və elə birinci bəndin içindədir. İnsanların hüququnu tapdalayarsan ya da haqqı qeyri-müstəhəqqinə verərsən.
haqqı qeyri-müstəhəqqinə verərsən. Məsələn, mən lap sadə misal vururam. İstəyirdin bir dənə fəqirə kömək eləyəsən, bir dənə imkansıza kömək eləyəsən, əl tutasan. Gəldi bir nəfər qulağıma pıçıldadı ki, əşi, onun pulu səndən çoxdur, ona kömək nə eləyirsən? Sən də o pulu apardın, verdin başqa fəqirə. Halbuki elə birinci, o ikincidən müstəhəqtər idi. Ona daha çox uyğun idi verəsən o yardımı. Sən əksin elədin. Niyə? Bir nəfərin deməyi ilə və həqiqətən də bu məsələyə sənin yəqinin yoxdur ki. Həqiqətən də sənin bu məsələyə yəqinin yoxdur. Hardan bilirsən ki, onun pulu səndən çoxdur? Və niyə sənə deməyənə sual vermirsən ki? Baxın, çox batil cümlələr işlədirlər bəzən. Deyir ki, qardaş, filan kəsə kömək eləmə. Niyə? Onun imkanı səndən yaxşıdır, pulu da səndən çoxdur. O deyənə sual ver. Mənim nə qədər pulum var ki, ondakı mənkindən çoxdur? Bilirsən, mənim nə qədər pulum var? 100% deyəcək yox. Çünki heç kimin cibindən xəbəri yoxdur. Deyənə sənin birinci yalanın elə bu. Deyirsən səndən çoxdur onun pulu. Mənim nə qədər pulum var? Bilirsən nə qədər pulum var? Yox. Bəs niyə deyirsən səninkindən çoxdur onun pulu? Bu özü elə batil bir sənin müqəddimin batildir. Sənin bu işə girişin batildir. Səhv və batil yolla girmisən. O tərəf biraz ayıq olsa elə ilkin cümləsindən deyər ki, qardaş, ged işinlə məşğul ol cinan. Nifaq salma, fitnə salma. Əl fitnətu əkbəru minəl qətl. Quran buyurur, fitnə salmaq adam öldürməkdən böyük günahdır. Bəs bilmədiyin şeyə itaət eləmək, həqiqətinə iman gətirmədiyin şeyin dalıcan getmək və bilmədiyin şeyə əsasən hökm çıxartmaq birinci fəsadı budur ki, buyurur ki, insanların hüquqlarının tapdalanmasına və hüquqların qeyri-müstəhəqlərə verilməsinə səbəb olar. Allahın verək öz Allahlığına xatir bizi bu haqsızlıqlardan qorusun inşallah. Amin. Və bizi bilmədiklərimizə itaət eləməkdən amanında saxlasın inşallah. Amin. بسم الله الرحمن الرحيم والعصر إن الإنسان لفي خسر إلا الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر والسلام عليكم ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على رسوله الأمين أبي القاسم محمد. وعلى آله المعصومين المكرمين المنتجبين ولعنة الله على أعدائهم أجمعين إلى يوم الدين أما بعد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي صدق الله العلي العظيم. بس إنسان جرأي علمي olmayan şeyden itaat edemesin. Həqiqətinə varmadığı şeydən itaət eləməsin. Bilmədiyi şeydən danışmasın. Mümkündür bugün bir batil tərəflə danışarsan, deyər ki, və deyirlər də. Görsən, məsələn, deyirsən, niyə bu batilə qoşuldun? Deyir, haqqı burada tapdım. Bilirsən, niyə? Çünki onu sənə haqlar deməyib. Əgər haqq və həqiqət desəydi sənə, sənə yol göstərən həqiqi tərəf olsaydı, onda bilərdin ki, sən səhv yoldasan. Məsələn, Vəhabi cərəyanı kimi. Elə bilirlər ki, düz yoldadırlar. Amma bunların elədikləri bütün dinin və Quranın əksinə və əleyhinədir. Bütün bunların elədikləri dinin əksinədir. Amma səninlə danışanda deyir ki,
Allah səni haqqa hidayət eləsin. Bu, bilmədiyi şeyə itaət eləyib. Bir dənə məsələ düşdü yadıma, qoy onu deyim. Mənə göstərmişdi qardaşlar onu sosial şəbəkələrin birində. Qoy elə onu da deyim, o kimdirsə bilmirəm, əleyhima əleyhə, o məli ona da cavab olsun elə. O müəyyən hadisələr olmuşdu Azərbaycanda bir neçə il bundan qabaq. Hicab məsələsi ilə bağlı. Orada xanımlardan birinin belə bir nidası var, belə bir müraciəti var. Fəryad çəkərək İmam Zaman Əleyhisselamı səsləyir. Hər halda o kadrları çoxunuz görmüsünüz ki, ya sahibə zaman, hardasan, hicabımıza əl atırlar. Hər halda o kadrları çoxunuz görmüsünüz internetdə. Deyir ki, bir nəfər ona şərh yazıb. Bu məlumlardan ki, Allaha şərik qoşub. Allaha şərik qoşub. Niyə Allaha şərik qoşub? İmam zamanı səsləyir. Allah qalıb qırağda, imam zamanı səsləyir. Yəni, imam zaman əleyhissalamdan nəsə istəmək, yəni, imam zaman əleyhissalam deməyək, şəxs olaraq bir nəfərdən nəsə istəmək, deyirlər şirkdir. Bilirsiniz, niyə belə danışır bu? Çünki bu, bilmədiyi şeyin barəsində danışır. Həqiqətinə iman gətirmədiyi şeyin barəsində danışır. Və o şey ki, onun iman gətirdiyi şeydir və onda həqiqət yoxdur, məlum o, bu cür danışacaq. Bu, ağzından çıxardan sözü bilmir. Əgər o cür olsa, bu məsələlərin müxtəlif hissələrinə toxunulub və deyilib, əziz qardaşlar, bunu yadınızda saxlayın. Onda bizim peyğəmbərlərimiz hamısı müşrik olublar. Əgər Allahdan başqasını çağırmaq şirkdirsə, bizim peyğəmbərlərimiz müşrik olublar. Yusuf surəsi. Belə bir surə eşitmişsiniz Quranda. Var da belə bir surə. Həzrət Yusufun adına olan surə. İstəyirəm, mənə cavab verəsiniz, mən də onun səhifəsini tapmışsınız. Siz də dillənmirsiniz, elə baxırsınız. Var, var, var. Siz var deyin ki, mən o ayəni tapım da. Bir dənə ayə var Həzrəti Yusufun qəziyyəsində ki, onu da çoxlarınız Bəhruz müəllim eşitməsin, filmdə görmüsünüz. Hə. Buradadır Bəhruz müəllim. Daha mövzu tapanmadı müəllim, üzürlü sakin. Yusuf surəsi 97-ci ayə. Qalu ya əbana istəğfir lənə zunubəna inna kunna xati'in. Həzrəti Yaqubun oğlanları belə dedilər. Atacan, bizi üçün bağışlanmaq istə. Biz səhv eləmişik. Qal, Həzrəti Yaqub dedi peyğəmbər olaraq. Səvfə əstəğfiru ləkum Rəbbi. Mən bir neçə gündən sonra sizin üçün dua edəcəyəm ki, deyirlər, cümə gününə keçirmişdi o duanı. Ki, cümə ki, dualar qəbul olur. Həzrəti Yaqub təfsirçilər deyirlər, dedi ki, bir neçə gündən sonra, yəni cümə günündə dua edəcəm ki, qəbul olsun. Əgər Allahdan başqasına söz demək şirkdirsə, niyə oğlanları Həzrət Yaquba müraciət eləyəndə ki, bizi üçün dua elə, demədi ki, Allaha şərik qoşmayın və bunların şərik qoşmaqlığını təsdiqləyərək dedi, səvfə əstəğfiru ləkum, mən sizin üçün dua eləyəcəyəm, yəni şirkinizə qüvvət verəcəyəm. Allahın peyğəmbəri idi də. Əgər bu cürdürsə ki, insana söz demək şirkdir, və abi, biz bu şirki peyğəmbərlərdən öyrənmişik. Əgər bunlar müşrik idilərsə, Həzrəti Yaqub bunlara etirazını bildirərdi. Əgər bunlar müşrik idilərsə, Həzrəti Yaqub bunlar üçün heç dua eləməzdi. Bilirsiniz niyə? Çünki müşrik üçün, münafiq üçün dua eləməyin mənası yoxdur. Kim deyir ki, müşrik üçün dua eləməyin mənası yoxdur?
Məlum ki, sən deməyəcəksən, sən Yezid üçün də dua edirsən, Allah sən elə onunla məşhur eləsin. Amma Allah bu cür demir. Allah buyurur ki, Peyğəmbərə, Münafiqun surəsinin 6-cı ayəsində Səvaun aləyhim əstəğfərtə ləhum əmləm təstəğfir ləhum lən yəğfirəllahu ləhum. Peyğəmbər, o münafiqlər üçün hətta sən də dua eləsən, Allah onları bağışlamayacaq. Özü də lən bilirsiniz nədir? Həzrəti Musa ilə olan söhbətin ləni. Lən nəfyi əbəddir. Qramatikada bir neçə dənə nasibə hərfləri var. Ən, lən, kəy, izən. Lən nəfi üçündür, inkar üçündür. Özdə lən neyi inkar edir? Bir dənə sözün əvvəlində gəlirsə, o işin heç vaxt baş verməməsini bildirir. Həzrəti Musaya Allah deyəndə məni görə bilmərsən, digər nəfilərdən istifadə eləmədi. Dedi, lən tərani ya Musa. Musa, sən məni heç vaxt görə bilmərsən. Bir şeyin əvvəlinə lən gəlibsə, bunun mənası budur, heç vaxt mümkün deyil. Allah Münafiqun surəsinin 6-cı ayəsində Peyğəmbərinə buyurur ki, sən onlar üçün dua eləsən də, lən yəğfirəllahu ləhum, Allah onları bağışlamayacaq. Özdə heç vaxt bağışlamayacaq. Əgər münafiq və müşrik üçün, bilirsiniz də, müşrik münafiqdən də şiddətli formadır. Münafiq budur ki, ən azından zahirən la ilahe illallah deyib, vəhabilər kimi. Münafiq ən azından budur ki, namaz qılır, zahirdə də olsa, Quran oxuyur. Amma işi İslam döyür, İslama zərbə vurmaqdır, ikiyüzlülükdir. Burada səni iləndi, o tərəfdə ingilisləndi, düşmənləndi. Münafiqlərin barəsində Allah deyir ki, onlar üçün Peyğəmbər, sən də dua eləsən bağışlamayacağım. Müşriklərin barəsində nə deyir Allah Quranda? Buyurur, mən bütün günahları bağışlayıram. Mənə bağlanan şirkdən başqa. Düzdür, düzdür. Münafiqlərin də pisti də olar. Allah deyir, mən bütün günahları bağışlayıram. Mənə bağlanan şirkdən başqa. Necə olur, Həzrət Yaqubun övladları Allaha şərik qoşdular. Allahın yeryüzündəki hüccəti və peyğəmbəri Həzrət Yaqub onlara cavab vermədi. Bəlkə təkallahlığı yaymaq üçün gələn Yaqub əleyhissalam dedi ki, eyb yox, qoy cümə günü gəlsin, mən sizin şirkinizi artırmağa kömək edəcəyəm. Bu cür çıxır da, dedi, səvfə əstəğfiru ləkum, mən sizi üçün dua edəcəm. Əgər dua istəmək və dua eləmək şirkdirsə, Həzrəti Yaqubun sözündən bu çıxır. Oğlanlarım, səbr eləyin, mən sizin müşrikliyinizi artıracaqam cümə günü. Deyirlər, ya sahibə zaman demək şirkdir. Niyə? Çünki ya sahibə zaman deyəndə o elədikləri qələti eləmirlər. Ya sahibə zaman deyən körpə başı kesməz. Ya sahibə zaman deyən millət qanı içməz. Ya sahibə zaman deyən hüquq tapdalamaz. Ya sahibə zaman deyən hicab açmaz. Ya sahibə zaman deyən hicaba qadağa qoymaz. Ya sahibə zaman deyən məscidə qadağa qoymaz. Ya sahibə zaman deyən Allaha qadağa qoymaz. Məlum məsələdir, sən bunu qəbul eləməyəcəksən, eləyə də bilməyəcəksən. Sən sahibə zamanı qəbul eləsən, Avropanın gəliri kesiləcək sənin üçün. Sən sahibə zamanı qəbul eləsən, sənə verilən məvacibat kesiləcək. Sən sahibə zamanı qəbul eləsən, o sənə verilən obyektlər, evlər əlindən alınacaq. Sən sahibə zamanı qəbul eləsən, qabaqçı kimi siqaret almağa pulun olmayacaq. Bahalı maşınlardan düşəcək sənə aşağı. Sən sahibə zamanı qəbul eləsən, onda sənin
zülümlərin və sənə qarşı olan haqsızlıqlar artacaq. Çünki sahibə zamanı qəbul eləmək bugünkü zülüm dünyasında zülmə yox deməkdir və mən zülümləri qəbul eləyirəm deməkdir. Sahibə zamanı tanımayan bir nəfər göstərin ki, onun haqqını tapdıyıblar, ona qarşı haqsızlıq eləyiblər, ona niyə burada dayanmısan deyiblər. Tanıyırsınız belə bir qurum, belə bir cərəyan, belə bir ümmət tanıyırsınız? Yoxdur. O adam ki, gələ haqqı dana, ona haqsızlıq ola. Haqqı dananların bayramıdır. Məlum məsələdir, Peyğəmbər demişdi, dünya kafirin cənnətidir, möminin isə zindanıdır. Həmişə zülümdə haqq tərəfdarları olub. Ona görə Bəni İsrail bir günün içində 70 dənə Peyğəmbərin başını kəsdi. Heç yerdə yoxdur ki, Peyğəmbərlər bir dənə Yahudi başı kəsiblər. Onlar Peyğəmbərlərin başını kəsiblər. Bugünləri kim Peyğəmbərlərin yolundadsa, imamların yolundadsa, onlar zülmə məruz qalıblar, qalacaqlar da, amma yəsi gələnə qədər. İmam Zaman əleyhissalam gələnə qədər, gələndən sonra sözsüz ki, Həzrət Peyğəmbər buyurdu, mənim nəvəm gələcək dünyanın sonuna bir günlə qalmış olsa, Allah o günü o qədər uzadacaq, o gələcək zuhur eləyəcək, zülümlə dolmuş dünyanı ədalətlə dolduracaq, ondan sonra qiyamət baş verəcək. Məlum məsələdir, bu günləri haqqı qəbul eləməyən İmam Zamanı çağırana nahaq deyəcək, İmam Zaman ağanı səsləyənə batil deyəcək və müşrik deyəcək. İmam Zamanı səsləmək ki, onu səsləməyi Maidə surəsinin 35-ci ayəsində Allah deyib bizə, şirk olub, südəmər körpənin başını kəsmək, canlı insanın sinəsin yarıb ürəyin çıxartmaq və onu o hind kimi, o teşt uşağı teşt kimi dişinə çəkmək iman və müsəlmançılıq olub. Kim eləmişdi? İnsanın ciyərini kim yiyib tarixdə? Yezdin nənəsi hinddən başqa heç kim. Muaviyənin anası hinddən başqa heç kim. Ərəbistanın arvadı hinddən başqa heç kim. Çünki heç kim deyə bilməz ki, o Əbu Süfyanın həyat yoldaşı idi. O Ərəbistan yarmadasının həyat yoldaşı idi. O idi Seyyid-i Şühəda Həmzənin ciyərini yiyən. Bugünləri o Seyyid-i Şühəda olub, Peyğəmbərə sadiq olub, o cürdə onun barəsində danışmırlar. Amma Xalid kimi məlunlar ki, yüzlərlə müsəlmanları qırdırıblar, olublar ulduz səhabə. Çünki bunlar eləyəni eləyiblər axı. Bunlar atdığı addım atıblar. Allahın verək öz Allahlığına xatir bizi haqqı görməyə müvəffəq eləsin. Bizi bilmədiyimiz şeyə itaət eləməkdən saxlasın. Aqibətimizi xətmə bir xeyr eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahus samad, lam yalid və lam yulad və lam yekun lahu kufuvan ahad. Və salamu aleykum və rahmetullahi və barakatuhu.